Serial boyu heyecanlandığın bir şey. Biz aktyorların canında kanında var ki, sen bir iş görürsen, fikirləşirsən ki, belə deseydim daha yaxşı olardı. Ancaq ona heyecanlanma olur. Başka bir şey yok. Serial gələn ildə davam edə bilərdim. Onu ssenaristlərə verseydiniz bu sual daha yaxşı olardı. Mənimki oynamaqdır. Fərman obrazı ilə mənim xasiyyətimdə oxşarlıq haradasa var, haradasa yoxdur. Sərtlikdə mən sərt adam deyirəm, yumuşat xasiyyətim yumuşadır. Amma qərar verməkdə bəlkə də oxşarlıq var.